Azərbaycanda sərt karantin rejimi yumuşaldılır. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Belə ki, verilən məlumatda bildirilib ki, dünyada, o cümlədən Azərbaycan ərazisində yeni növ koronavirus xəstəliyi ilə bağlı mövcud sanitar-epidemioloji vəziyyət təhlil edilmiş, virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə ölkə ərazisində xüsusi karantin rejiminin müddətinin 2021-ci il 1 aprel saat 6:00-dək uzadılmasına qərar verilmişdi. Eyni zamanda bir sıra ölkələrdə və Azərbaycanda xəstəliyin yayılma dinamikasında müəyyən sabitlik müşahidə olunduğundan sərtləşdirilmiş xüsusi karantin rejimi çərçivəsindəki məhdudiyyətlərin bir qisminin 2021-ci il 18 yanvar gecə 12-dən yumşaldılması qərarı alınıb. Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2021-ci il 18 yanvar gecə 12-dən etibarən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində yaşayış yerini və olduğu yeri SMS icazə, icazə.egov.az portalı və xidməti vəsiqə əsasında tərk etmək sistemi ləğv olunur. 2021-ci il 25 yanvar gecə 12-dən etibarən ölkə ərazisində ticarət obyektlərinin fəaliyyəti, bərbərxana, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, şəhərlər arası və rayonlar arası hərəkət bərpa olunur. 2021-ci il 1 fevral gecə saat 12-dən etibarən ölkə ərazisində ictimai iaşə obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda müştərilərə səhər saat 6-dan gecə 12-yədək yerində xidmətlər bərpa olunur. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarları ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. 2021-ci il 18 yanvar gecə 12-dən 25 yanvar gecə 12-yədək Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərinin ərazisinə giriş-çıxışa Azərbaycan Respublikası Nazirlər Kabinetinin müəyyən etdiyi qaydada müvafiq təşkilatların əməkdaşlarına xidməti vəsiqə, ezamiyyə vəsiqəsi, diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların əməkdaşlarına isə müvafiq akreditasiya kartları əsasında, habelə Nazirlər Kabinetinin qərarı ilə müəyyən edilən digər şəxslərin qeyd olunan ərazilərə giriş-çıxışına, həmin şəxslər barəsində məlumatlar işə götürən tərəfindən gücləndirilmiş elektron imzadan istifadə etməklə icazə.egov.az portalına daxil edildikdən sonra ezamiyyə vəsiqəsi əsasında icazə veriləcək. Yaxın qohumun dəfnində iştirak ilə əlaqədar Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərləri və Abşeron rayonu, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzləri arasında və onların hüdudlarından kənara hər bir şəxs Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə alınmış icazə əsasında hərəkət edə bilər. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyət hazırda qüvvədə qalır. Bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyətinə tətbiq olan məhdudiyyət, eləcə də digər qadağalarsa xüsusi karantin rejiminin sonuna dək tətbiq olunacaq. Qeyd edək ki, xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskadan istifadə məcburidir. Həmçinin sosial məsafə, tibbi maska və digər qoruyucu vasitələrdən istifadə etmək zəruridir.